İcbari tibbi sığorta ilə bağlı aparılan işlər gözəl nəticə verir. 2 ildir ki, bu proqram icra edilir və pilot layihələr insanları razı salır, vətəndaşlar razıdır, həkimlərin əmək haqqı qalxır. Yəni, bu ciddi addımlardır və bu göstərir ki, hər bir sahədə biz yeni addımlar atmalıyıq, dünyanın ən mütərəqqi təcrübəsini tətbiq etməliyik, Azərbaycana gətirməliyik və nəticə itibarilə daha da uğurlu inkişaf modeli ortaya qoymalıyıq. İcbari tibbi sığortanın tətbiqi ilə bağlı artıq qeyd elədim ki, 3 pilot layihənin təcrübəsi çox müsbətdir və artıq məruzədə də səsləndi ki, biz indi geniş miqyaslı proqramın icra edilməsinə hazırıq və bu da çox ciddi sosial addım olacaqdır.